44 günlük Böyük Vətən müharibəsində qəlblərdə taxt quran, dastan yazan yiğidlərimizi sizə tanıtmaqda davam edirik. Onlardan biri də Mayor Asif Azayevdir. Asif 1985-ci ildə Şamaxının Həmiyəli kəndində dünyaya göz açıb. O, evin ən böyük övladı olub. Asifin yalnız bir arzusu olub ki, o da hərbiçi olmaq, elə arzusuna da çatıb. Füzulidə gedən şiddətli döyüşlərdə düşmənin hərbi hissəsini, xeyli sayda hərbi texnikasını, sanlı qüvvəsini özü başda olmaqla bütün şəxsiyyəti düşməni darmadağın etmişdilər. Gəncliyini vətənə xidmətə həsr edən Asif Tovuz, Ağdam, Murovdağda xidmətini davam etdirib. O, 2016-cı ilin aprel döyüşlərində fəal iştirak edən qəhrəmanlardan olub. Vətən müharibəsinin də ilk günlərində döyüşlərə qatılan mayor, Füzuli və Cəbrayılın erməni işğalçılarından azad edilməsində böyük qəhrəmanlıq və şücaət göstərib, düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv edib. Düşmənin hərbi hissəsindən əldə etdikləri texnikaları qənimət kimi gətirmişdilər və hətta düşmənə qarşı istifadə etmişdir. Asif Füzulinin Ələsgərli kəndi uğrunda gedən döyüşlərdə şəxsi heyətlə birlikdə mühasirəyə düşür. 12 nəfərdən ibarət zabit əsgər heyətinin həyatını xilas etsə də, özü düşmənin snayper atəşi ilə şəhadətə yüksəlir. Rəhbərlər tərəfindən hətta döyüş meydanında belə öz təşəkkürünü, öz komandirlər tərəfindən, böyük rütbəli zabitlər tərəfindən xüsusi tərtiflər verilmişdir. O çox mərd, çox həmişə işlərində ciddi, hər zaman işinin başında. Nə deyim, o bizim ailəmizin axsaqqalı idi, atamız idi. Bir mayorun ayağı parçalı idi. Mən ona baxanda dedi, ayaqlarıma baxırsa, mən şuradan gəlirim. Mən biraz pis oldum ki, çaş o doğru gedeydi. Bunu deyəndə yan tərəfdə bir döyüşçü var idi. Biraz əskinən üstümə qışqırdı ki, dayı, qapını açdı. İki dəfə bir ayağından, bir qolundan qəlpə yarası almasına baxmayaraq, arxaya gəlməyib. O, gənc yaşlarındaykən ata-anasını itirib. Asifdən geriyə qalan isə onun ailəsi, dostları, Vətənə amanət 3 oğlu və onu sevənlərdir. Vətən, sən dünyamı görsən, tarixini görsən, sevirəm bayrağımı özünə tutmaq. Sən mənə anasan, ana nəzir, sənə məhəbbətim dənizdir, dəniz. Ömrümün bir anı keçməsin sənsiz. En mənim var qıbdərim, insan, mən sənə qurbanam Azərbaycanım. Məzarın nurlu olsun vətən oğlu. Xalq olaraq sizinlə hər zaman gurur duyacağıq. Hər şeyi özü idarə edirdi. Ərazi kəşfini də özü edirdi, düşməni də özü kəşf edirdi, hücum istiqamətlərini də təyin edirdi. Hər tərəfli bizim zabitimiz idi. Biz hər birimiz, içim mən daxil olmaqla axırıncı əsgərə qədər Mayor Azayevin ağzından çıxacağı kəlməni gözləyirdik ki, hansı komandan verəcək, hansı istiqamətə gedəcək, hansı biz yəni komandan Tabor komandirimiz, yəni Qərcər rəisimiz, Allah qəni-qəni rəhmət eləsin ona. Yəni mən çox pis hiss keçirdirəm ki, yəni o cürə, yəni gözəl insan, o cürə gözəl insan bizi heç bir zaman tək qoymadı da. O qədər bizim arxamızda, o qədər də ayağımızda durdu ki, sanki evdə ana övladını istəyən kimi, yəni çox Yəni, belə təsirli oldu da o mən şəhidliyi. Adı nə idi? Mayor Azayev Asif. Mayor Azayev Asif idi.
O çok güzel insan idi. Yani onu baş istiqamətindən vurdular. Yani snayper gülləsi ilə baş istiqamətindən vurdular. O hətta necə deyim, o vurulub şəhid olan anına qədər bizi düşünürdü. Bizi düşünürdü ki, yani bir dənə bu bölmələrimi buradan sağ, yani yaralanmadan, itki olmadan çıxardım. Bunun fikri anca buydu da, yani bu insanın fikri anca buydu. Yani özünü düşünmürdü da. Allah ona rəhmət eləsin, Allah onun dünyasını versin. Bizdir, biz heç istəmirdik ki, Mayor Zeyf şəhid olsun. Amma o şəhidli zirvəsi də, yani hər bir insana qismət olmur. Ən gözə zirvədir. Ben de deyirəm, Mayor Zeyf özünü bütün şəxsiyyətinin qəlbində yaşatdı. Yani yenə deyirəm, zabit kimi yox, bir qardaş kimi hamı ilə oldu. Olsun. Biz, yani bir döyüşçülər, oynayan bir yerdə olanlar ömrümüzün axırına qədər birinci Allaha sağ qalmağımıza səbəb. İkinci də Mayor Zeyfə borcluyuq. Biz onu özümüzə qardaş bildik. Yəni komanda kimi yox. Biz onu özümüzə qardaş bildik. Və bugünkü gündə yəni bizim taborun şəxsiyyətinin qalmağının yəni bir yəni qalanlarımızın, yəni şəhid olanımıza Allah rəhmət eləsin şəhidlərimizə. Qalanlarımızın çoxsu Mayor Zeyfin hesabına qaldı. Mayor Zeyf bizi çox təhlükələrdən qorudu. Yani bir qardaş kimi, yani zabitliyin qoyaq qırağa, yani biz onu bir qardaş gözündə tanıyırıq. Heç bir oğlan deyə bilməz ki, Mayor Zeyf, nə bilim, pis cəhət olmuyor ki, onu heç bir oğlan deyə bilməz. Ancaq yaxşı şeylərini o bizim ömrü yaddaşımıza yazılır. Yedinin zabit oldu ki, şəhid oldu, onun pagonu mən götürdük. Yani götürmüşəm bu günə kimi də öz üstündədir. İnşallah biz Bakıdan gələndən sonra məzarını gedib ziyarət eləyəcəyik. Onun məzarı bizim üçün ziyarət yerinə çevrilir. Yəni biz onu özümüzə ziyarət yeri kimi bilirik. Çox onun ailəsinə səbr versin. Allah Taala onun iki gül balasını, övladını xoşbəxt eləsin. Onlar nə bilim, onlar fəxr eləməlidirlər ki, onların Mayor Zeyf kimi ataları olub. Qəhrəman ataları, milli qəhrəman ataları olub. Onlar çox fəxr eləməlidirlər. Tavur komandiri rəhmətli şəhid olmuşdu. Bəli, bəli. Kim idi? Azeyv Asif, mayor. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. O elə bir adam idi ki, yəni üçüncü taborun uşaqlarından keçsəz kimdən istəsəz sorsanız, yəni deyəcək ki, Azeyv Asif deyəcək ki, mənim həyatda qalmağımın səbəbinin bəlkə bir nömrəli səbəbkarı odur. Yəni ki, şəxsiyyəti çox fikirləşirdi. O özü də deyirdi ki, yəni mənim evdə üç dənə balam var da, o şəhid olmaqdan çəkinmirdi. Amma deyirsiniz, sizdən biri şəhid olsa, mən sizin valideynlərinizin gözünə baxa bilmərəm. Onlara cavab verə bilmərəm. Rütbəsi nə idi? Mayor idi. O da səfərbərdən gəlmişdi, yoxsa hərbiçi idi? Hərbiçi idi. Üç gün yol gedirik, susun ağzından yemeği yolu susuzdu, ancaq yol gedirik. Gəldi yer tapırdı, iki mərtəbə deyilən yerlər vardı orada, binalar. Su təchizatı da vardı orada, ermənin, düşmənin yeməkləri də, qaviyyətlərin də vardı. Bu yemirdi. Deyilən ki, yemirsin, ayakamadı, yedir, bir su. Deyil, su içərən yemeği yeməlidir. Mən o düşmənin yeməyini ağzıma koymam. Acından ölərəm burada, amma ondan yemərəm də. Görür uşaqların bir şeydi, qanı qaradı, zarafatlaşırdı. Hamımızda yüksək ruh verirdi bizə. O hara deyirdi, biz de onu da alacağız, hara deyirsə gedirdik. Hamımız durduq, mən yanvarın 10 günü səhər 6-da düz pürüşkürə. Oradan da kolonla uşaqlarla, bütün səfərbərliyi 150-yə yaxın maşını idi. Getdi düz qəbri üstünə, ailəsinə başa çəkdi. Kəndinə, Şamaxıda. Hansı kənddə? Yəni Şamaxın girəcəyində, solda qəbristanlıqda. Dəfn olunub, hələ aşağı düşən kimi də evləri idi. Övladlar biraz var. Var. Üç övladı var idi. Ruhu şad olsun. Allah rəhmət eləsin. Döyüş prosesi də mən yaralandığım Füzuli Aran Ələsgəri kəndində oldu. Füzuli Şükürbəyli Trası Adrut qəsəbəsinin alt yanına. Tapşırığımız bəlli ondan ibarət ki, o yolu götürməli idik, yol açmalı idik Şuşaya gedən yola. Görsənirdi, Şuşa 20 kilometrində vuruldum mən. Dəstələr şəklində Allah rəhmət eləsin, qan rəhmət eləsin. Mayor Azeyb Asif Şamax şəhərindən. Onun əmrinə əsasən elə irəlilədik, bir qrup özündən getdi, bir qrup bizim qrup girdi içəri, ortalarından. Xəbərləri yox idi, amma ani moment Allahın bir qisməti idi, səngərin içində üz-üzə çıxdıq. Üz-üzə çıxdıq, hə, onlar da biz də duruxduq, bir-birimizə baxdıq, üz-üzə atışdıq. Üz-üzə atışdıq, mövqələndik təzdən. Bizdən də şəhid oldu Zülfüqarov, Nağiyevəli, Allah qanı rəhmət eləsin. Həmin döyüşü, yəni? Mayor Azayev Asif də həmin günü şəhid oldu. Dimitri Sonçev, Rus şəhidimiz, o da həmin vaxt şəhid oldu. Allah hamısına qanı rəhmət eləsin.
Yaralılarımıza da Allah can sağlığı versin.